falan kes alsın aparsın. Heç kim uşaq deyil burada. Herkes her şeyi yaxşı görür. Eğer dürüst danışmağa qalsa, elə öz poxlarım danışsınlar burada. Mən sənə pis demirəm, ay Azər Zahid, deyirsən beynim çöndü. Sənə pis demirəm, sən olanı deyirəm. Çünkü burada söhbət heç səndən getmir. Deyir ki, Ceyhun saxtakarlıq elədi, Əmrahı bizim pulumuzu yedi. Əgər Ceyhun saxtakarlıq eləmişdisə, niyə sən ikinci layihədə tosunu gətirib qoydun ora, tosunu qalib elədin? Səbəb nədir? Əgər bu adam sənin jetonunu yiyibsə, saxtakarlıq eləyibsə, niyə təzədən dəstək olurdun o yayına? Niyədir, səbəb nədir? Deməli, saxtakarın böyüyü elə sizsiz. Bəs sizə bu cəmatı vırdırdın bir-birinə. Sən gərək kimsə kimisə bıçaqlasın, cəmatın balası bədbəxt olsun, girsin türmüyə, sonra əl çəkəsən. İki dənə jeton atırsan, dayı cəmatın minirsən, az qalı gelib cəmatın taxtında yatasan. Nə olub, ayın 10.47? Dayı, bir dənə jeton atırsan, cəmatı dayı, kişi qadın bilmirsən, soxursan ara canlıya, WhatsApp-da öyrədirsən, çıx bunu danış, çıx onu danış. Olmaz axı cəmatın uşaqlarına bədbəxt eləmək istəyirsən sən. Sənin fikrin nədir? Tüpürüm sənin elə o jeton atmağa da. Elə jeton atmaqdansa atmamaq məsləhətdir. Cəmatın başını dangıladacaqsansa, sən, nə bilim, öyrədib bunu danışdıracaqsansa, belə şey olmaz axı. Cəmatı neynəmək istəyir, cəmatı bir-birinə qırdırmaq istəyirsən. Birdən gedərdi Ceyhun Kürdü onun üstünə. Bıçaqlayardı, neynəyəcəkdi, nə varacaqdı? Jeton atıb çıxardacaqdın Əmrahı türmədən və yaxud da jeton atıb Ceyhunu çıxardacaqdın türmədən, neynəyəcəkdi? Adama deyərlər ki, Ceyhunun dili yoxdur, Ramal Çoz, adama deyərlər ki, ay oliqarx, 047, jeton atıb özünə hörmət qazanan, real həyatda, tuvalətdə otursa, cəmatı cəyəğə durmaz sənin pulun olmasa, ki sən olsan, əgər sən, bugün Ceyhun Kürddən haqsızlıq görmüsənsə, niyə görə sən Əmrah haqsızlıq eləmişdisə, Ceyhun Kürd jeton atdırmışdısa, dediyin kimi baboşa az pul vermişdisə, Evaya az pul verdirmişdisə, niyə təzdən sən o verişə tosunu gətirib qalib elədin? Belə çıxır ki, sən də danışıb qalib eləmsən? Hə? Belə çıxır da onda. Cəmatı sərdən ölüsünü, dirisini, uşağınız adını 10 mini yığmışsınız, sonra ağzınıza gələni danışırsınız. Nəyə görə? Nəyə əsasən? Şəxsən mən o insan faiz verib, bir qəpimi belə kəsməyib, artıqlamasıyla gətirib mənə şirdə atıb. Mən o insan neçə dəfə mənim canlıma şirdə atıb. Bir dəfə haqsızlıq görməmişəm o insanla. Niyə yalanla danışırsınız? Uy bilə, uy bilə, tuvalet nəydi, ailə bax. Faiz deyirəm, nənə səhv deyirsən. Neçə dəfə sənin verişimə söhüş qoyub, ədiyyat verəcəm, gəlib atıb. Ləman, sən infarkt, infarkt keçirirsən, qurban olum, yazdığını gəlsin. Yəni, yəni, o adam mən şikayət edib, mən sabı çıxıb gedəcəm, mən göz şikayət edib, mən şikayət edib bilmirəm. Görət mənim qozumadır, mən yerə də dediyimi deyirəm. Əsəndə qoz yoxdur axı, bu tarda bu söhbətlər. Bakıcada da vecimə belə deyil, o kişi də mənim qabağımdan qorxur ki, gedib mən şikayət edib arvat kimi. Heç mən vecimə belə deyil. Uy, belə. Vecimə belə deyil, neynəyəcək mənə? Dəli Ləman, beyni çox inləman. Amma adam haqqı danışar da. Düşmüşsüz yedim Ceyhun'un üstünə. Gör bütün lahiyələr sülünlə gedir hamısı. Bitirəndən sonra deyəcəm. Bitirəndən sonra deyəcəm söhbəti deyil. Bütün lahiyələr hamısı sülünlə gedir. Belə deyir. Filan kəsə hədiyatam. Filan kəsdir. Pul da bildin. Sən elə kəsən yay babuşun canlısında 10 min nəfər olanda 2 dənə şir atan adamsan. Onda sən pulsan. Oy bilə. Və pulsan de bilə. Oy bilə. Bu da qoyub üstə. Sən belə cəhətdə problem həll eləyənsənsə, cəmatın qızları otelə aparmağından həll elə də. Otelə aparmağından danışdı. Nəyi qoyub, nəyi danışdı, nəyi qıxmışdı. Sən özünə şikayət eləyən lazımdır, bədbax. Sana var, sən adam yerinə qoyurlar. Sən kimsən belə baxanda? Sən bugün dəstək olma, hədiyə atma, gör səni tuvalətdə oturan yerdə ayağa duracaqlar. Zırt duracaqlar. Sən pulunla özünə hörmət qazanan adamsan, başa düşdün? Şübhədi, bax Ceyhun üstünə 10 mini yığıb ora, Əmrahı da öyrədib orada, danışa danışdan, nə danışsın, nə danışdı, iki dərəcə jeton atmışsan, cəmatın balasını poxa salırsan. Birdən gəldi Ceyhun soxduğuna bıçağı, o da Ceyhuna, türmə... Cəmatı jeton atırsan, cəmatı poxa niyə salırsan? Bu da o deyilir ki, sən dəfəki kimi kişiləri yığıb başıma, məndən bütün günü dırdırdı qırqır eləyəsən. Onsa mən də sənə məhkəməyə verəcəm, təzminatıma qədər alacam. Sənsən, Rəşad Emindir, Rövşəndir, sonra mənim dalınca danışan kimlərdir. Hamınızdan təzminat alacam bir-bir. Oy, bilir, bomba. Sən mən gedib bu gün şikayət eləməyinə, qorxaq kim gedib mən şikayət edir ki, o nə deyim, məndən çıxdan işməsin Mənim xarakterimi bilən bilir, bıçaqla da məni öldürsələr, mən bilərəm ki, ölürəm, amma düzə düzəm, gedəcəm o bıçağın üstünə. Mən heç qozlamıram sizi kimləri.
Mən həmişə demişəm, mənə çalış dost ol, mənlə düşmən olma. Mənlə düşmən olan adam mən belə pis çıxmasın bilirsən də nə edirəm, özün yaxşı bilirsən. Sən jetonundan camaata meydan oxuyursan, mən də bax bu dilimlə. Əsas dildir. Ay yox, bəsdir də. Camaata jeton atıb camaata poxa soxur. Yığıb ora 10 mini, davay canlıda həll eləyək filan məsələnə. Belə həll eləyən sən öz söhbətlərini də həll elə də burada. Hansı söhbətlər ama? Məsəl üçün də çox şeylər, özü yaxşı bilir hansı söhbətləri. Mən də bilməyəm ama... Bu özləri getdiyi oyunlarda halallıqla unudurlar. Göy bilmirik, nə var, nə yox. Ləma, hamısını hamı yaxşı bilir. Kim neyin yiyir? Bir de Allahsız olmaz da adamda. Atıb ora Əmrahın jetonu, davay, sula ceyhunu. Su da özünə görə insandır, ailəsi baxır, uşağı baxır, arvadı baxır. Sizin evinizdəkilər arvad uşaqdır, onun evindəki arvad uşaq deyil. Ceyhun belə pis idi. Niyə gedir Ceyhun layihəsinə ikinci dəfə dəstək oldun sən? Mən bunda sənə haqlıyam. Yayınçılar yığışıb düşüb Ceyhun üstünə. Oyunlar bağlansın. Ha, oyunlardan udan yayınçılarsınız da. Biri biz maşın udmusunuz, biri biz ev udmusunuz. İndi nə oldu? Yayınlar, oyunlar bağlansın. Sərf eləmədi. Duydur, prokurorluq danışır. Poxa salmışam ya. Həmin ki bağlansın. Şahlar, hamın poxa salmışam. Sən mən... 47 əmr eləyir ki, yayınlar bağlansın, oyunlar bağlansın. O jeton atmasa TikTok bağlanacaq. Valla o 47 TikTok'dan geçse var ha. O kadar senin əmnamlanlıq olacaq. Bunlar TikTok'a gələndən bu iki nəfər. TikTok'u pis günə qoymuşsunuz da yani. Qəhbələrin sayı artıb, çırıqların sayı artıb, bir sayı artıb. Anasından bezər, babasından bezər. Sizin şəxanlarınızı görüb hamısı yığışıblar bura. Sənə hamısı bozan da siz o iki nəfərsiz. Quran haqqı çox kirli. Əvvəl TikTok'da nə otel var idi, nə qəhbə var idi, nə çırıq var idi. 10 dənə adlan sayılan yayıncı var idi ya yox idi. Hamısını siz gətirmişsiniz bura. Dalıbayov, adam olan, adam olmayan, qaşqaldaq, tərbiyəli, tərbiyəsiz. Hamısını yığmışsınız bura, anasını tanımayanda tanıyanı da. Sən bey, bu qız axı din sut keçirir ya Allah haqqı, yazıqdır. Siz keçirir də deyəm, mən haqqı danışıram. Düşünlər Ceyhun'un üstünə, Ceyhun'un üstünə nəyə düşmüsən? Ya o nəsə haqsızlıq var ki daha. O da deyir. Ay qardaş, Ceyhun pisidir. Sən niyə Ceyhun'un layihəsini ikinci dəfə jeton atırdı? Ha, o haqlısan. Niyə atırdı? Sual verirəm. Haqlısan. Belə İstanbul 106.000 mən atmışam, zor eləmişəm. Kimə nə dəxli var sum atıb ora jetonu? Etiraf eləyəm, Ləman. Etiraf elə ki sən atmışsan. Bax, babuşa pul verməmişəm. 1000 manat vermişəm. Sənə nə? Babuşa sən İstanbul 100'dür. İstəyər babuş oradan pulla çıxar, istəyər pulsuz çıxar. Sənə nə dəxli var? Ev buya 1000 manat verib, 10.000 manat verib. Sənə nə dəxli var? Ləman, indi bir dənə söz. TikTokda xoşgörək asan, kimsə neysən, cəmatın işinə qarışırsan. Mən əsəb keçirdirəm, mənə xoşum gəlmir belə şeydə. Bütün yayıncıları alıb əlinə, jeton atıb atmamaqla hədə qorxu gəlir bəzilərinə. Bütün yayıncıları yox. Onunla oynama, bununla oyna. Bütün yayıncıları yox da, hamısını deyirəm. Bəzilərini deyirəm. Ha, heç var, bəzilər. Bak, dalıb da jetonu ilə hələ. Peşkələri. Mən daha çoxun qorxusundan pek atmır adama. Vay dədə vay, nə olacaq görəsən, batmasa? Ar, uzunu verən Allah deyir, uzunu verən o göydəki Allahdır. Başa düşdüyün, heç kəs adından ölmür. Bəli. Əvvəl hayf dördü TikTok, 1000 jeton gəlirdi, atlanıb düşürdük. İndi bir dənə TikTok gəlir, cəmat belə baxır. Bir şey deyə gəlmir ki mənə. Mən bu evdə sıralamada yoxam. Oo, Cəmilə, Mevzi, inşallah birli yatanlar, hamısı öpürəm. Bir dənə söz deyim, Ləman, bəs yadıma gəlir sən bizim oteldə qalanda, səhər o adını çəkdiyin tualetdəki möhtəbər şəxs, canlı yayım açıb səhər söhüş qoyanda ki, içi vurub, Azərin yayımına bir köpək işi atanın mənim dostum deyil, bəs onda sən niyə demirdin ki, yox, atma. Niyə onda demirdin ki, niyə Azəri belə eləyirsiniz? Ay, bəs, heç bir köymədə gəldi, atdı, artist deyil əmə. Ləman, gəl, mən Azərbaycanım. Ay, bana dəfnə olun. Ləman, qulaq. Eşliyirsən, qışqırmından. Yadıma gəlir, gəlirdi, həmişə deyərdi, filan kəs udacaq deyirdim, özünüz bilərsiniz. Sonra deyirsən ki, Semka bilirdi. Nə olsun, o sözü sən də demirsən, dəmə? Ulaq, sən çıxardacaqlar, hardan bilirdin? Mən oyunu qızışdırıram. Mən demirəm ki, sən çıxardacaqlar. O mənim taktikamda, sənin güclü hədiyə atan yayıncıların getdi, sən ondan qıcıqlandın. Yeri gəlsə, sən də mənə haqsızlıq eləmişsən orada, Azər. Sən haqsızlıq, nə eləmişəm, ailəmən, beynim çöndür, nə eləmişəm sən? Dandini dastan oxudun, bildin ki, mən qürurlu adamam, dandini dastan oxusun, oturmayacaqım orada. Qırıq dağıdıb çıxacam, məni özümdən çıxartdın, kavonu gətdin. Yox, sən onu mən sənə WhatsApp-da deyərəm nə məsələ idi. Hə, deyərsən. Özün də bilirsən, o qırıb gedən kimin işarəsi ilə getmişdir. Bir pox qoydular, səni demirəm, dəstəkçilərdən özləri bilirlər ki. O, sənə səhv edir. Qarşı tərəfə yığdılar ki,
Sen 1 milyon alsan biz de 5 milyon ödedik. Valla yadında saklayayım et anlayayım. Hüseyin unuttum arası. Hüseyin unuttum yaman bızgırttı dinzelciler.